Nuray 2 yaşındadır. Ailəsi ilə Mingəçevir şəhərində yaşayır. Valideynləri Leyla və Hikmət ilk övladlarına qovuşduqda çox sevinirdilər. Lakin onların sevinci uzun sürmədi. Həkimlər balaca Nurayın ürək xəstəliyi ilə dünyaya gəldiyini deyəndə, Dadaşovlar ailəsi həyatlarının ən çətin sınağını yaşadılar. Qızım Nurayın anadan gəlmə ürək qüsuru vardı. Tez-tez xəstələnirdi. Həkimlərə müraciət etdik, müayinələr aparıldı. Müayinələrdən sonra bəlli oldu ki, Nurayın ürəyində damar açıqlığı aşkar edildi. Nuraya 3 ay müddət qoydular ki, bu müddətdə Nuray əməliyyat olunmalıdır. Biz eşitdik ki, Mingəçevirdə tibbi icbari sığorta var. Biz ora müraciət etdik. Azərbaycanda ilk dəfə olaraq icbari tibbi sığorta pilot layihə kimi 2016-cı ildən Mingəçevir şəhəri və Yevlax rayonunda tətbiq edildi. Sığortaya daxil olan tibbi xidmətlərdən şəhər və rayon sakinləri, eləcə də burada məskunlaşmış məcburi köçkünlər yararlana bilərdi. Dadaşovlar ailəsi vaxt itirmədən balaca Nurayın ürək əməliyyatı üçün layihəyə müraciət etdilər. Nurayı 1 yaşında əməliyyat etdilər. Əməliyyat uğurla keçdi. Biz çox razı qaldıq. Bilirəm ki, icbari tibbi sığorta ilə bir çox əməliyyatlar keçirilibdir. Onların sayı daha da artır. Pilot ərazilərdə sığorta olunanların sayı artıq 256 min nəfərdir. Nuray icbari tibbi sığortadan yararlanaraq səhətinə qovuşmuş yüzlərlə insanlardan biridir. Sevindirici haldır ki, pilot layihənin tətbiqindən sonra Mingəçevir şəhəri və Yevlax rayonunda ölüm riskinin faizi xeyli azalıb. Çünki icbari tibbi sığorta hesabına reallaşan əməliyyatların sayı 8 mindən çoxdur. İnanıram ki, bütün problemlərimiz geridə qaldı. Balamın müalicəsi və müayinəsi vaxtı-vaxtında olur və sağlamlığına qovuşdu. Ümid eləyirəm, Nurayı xoş gələcək gözləyir.